2023-cü il 19 sentyabr tarixində həyata keçirilən uğurlu lokal antiterror tədbirləri zamanı böyük şücaət göstərərək şəhid olan qəhrəmanlarımızdan biri də Sahil Babayevdir. Onun ölümündən bir il ötür. Sahil Sarbalıoğlu Babayev 21 mart 1992-ci ildə Masallı rayonunun Ərəb kəndində anadan olub. Daxili qoşunların hərbi qulluqçusu olan Sahil Babayev silahlı qüvvələrimiz tərəfindən 2023-cü il 19 sentyabr tarixində həyata keçirilən uğurlu lokal antiterror tədbirləri zamanı Kəlbəcər Ağdərə rayonu istiqamətində gedən döyüşlərdə şəhid olub. Şəhidlər ölməzdi deyirlər. Şəhidlər heç vaxt ölməyib, ölməyəcək. Həmişə bizim qəlbimizdə yaşayıb, yaşayacaq. O şəhidlər ki, onlar ata-analarını yox, öz övladlarını, ailəsini yox, vətəni seçdilər, vətən torpaqlarını seçdilər. Vətənin torpağı uğrunda mübarizə apardılar. Vətənin torpaqlarını qaytardılar, amma özləri üç rəngli bayrağa bükülərək əbədiyyətə gözlərini yumdular. Azərbaycan Respublikasının ərazi bütövlüyünün təmin olunmasında yüksək peşəkarlıq, şücaət və mərdlik göstərmiş, öz xidməti vəzifələrini və hərbi hissə qarşısında qoyulmuş tapşırıqları yerinə yetirərkən fərqlənmiş Sahil Sarbalıoğlu Babayev, Prezident İlham Əliyevin sərəncamına əsasən Vətən uğrunda medalı və 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Özləri Qarabağa gedib, Qarabağa alsalar, özləri qayıtmadılar. Qürurudur, amma həm də çətindir. Bir fərəhlisi odur ki, oğlum vətən uğrunda, torpaqlarımızın bütövlüyü uğrunda, qeyrətimiz, namusumuz üstündə şəhid oldu. Qeyd edək ki, şəhid Sahil Babayev ailəli idi. Vətənə iki oğul, bir qız övladı yadigar qalıb. Əyüb Türkay, Hüseyin Rızayev, Elviz Nəsirli, Ayrıbə Xəbər, Masallı.